Daha bir pambıq tarlasında bu dəfə Tərtər rayonunda kütləvi zəhərlənmə baş verdiyi bildirilir. Məlumatı Qida Təhlükəsizliyi Agentliyinə istinadən Report Agentliyi yayıb. Bildirilir ki, hadisə iyunun 16-sında rayonun Səydimli kəndində baş verib. Pambıq sahələrinin birində təsərrüfat işi ilə məşğul olan zaman zəhərlənən 14 nəfər Yevlax rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Agentliyin yaydığı xəbərə görə yaranmış vəziyyətlə bağlı Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları bölgəyə ezam olunub, araşdırmalar aparılır. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Aynura Əhmədova deyir ki, xəstələrdən biri hələ də reanimasiyada saxlanır. 9 nəfər artıq evə buraxılmışdır. Onlardan 5 nəfərindən 4-ü hazırda terapiya şöbəsinin palatasında yatır. Bir nəfər xanımın isə vəziyyəti stabil olmadığı üçün reanimasiyadadır hazırda. Bugün Azərbaycanda qeyri-iş günü olduğundan olayla bağlı Kənd Təsərrüfatı Nazirliyindən açıqlama almaq cəhdlərimiz baş tutmadı. Bugünlərdə Saatlı rayonunda da pambıq sahəsində kütləvi zəhərlənmə baş verib. Pambıq tarlasında çalışan 24 nəfər zəhərlənmə diaqnozu ilə xəstəxanalara yerləşdirilib. Onların alaq otları və zərər vericiləri məhv etmək üçün istifadə olunan kimyəvi maddədən zəhərləndiyi bildirilib. Faktla bağlı cinayət işi açılıb.